esasında 1999'un zirgən zibariti bir sığorta haqqında qanun qəbul edildi. Ötən 18 il ərzində zibariti bir sığortanın tətbiq olunması üçün fərmanlar və sərəncamlar imzalanıbdır. Amma hələ də bütün ölkə ərazisində bu sığorta tətbiq olunmayıbdır. Bunun səbəbləri nədir? Əlbəttə ki, zibariti bir sığorta həmişə çətin başlayır. Bu bir inqilabi bir dəyişiklikdir. İnqilabi dəyişikliklər isə heç vaxt elə-belə olunmur. Yəni, bu islahatlar kifayət köklü islahatlardır. Yəni, burada demək iki dənə əsas məsələ var idi. Bir, icbari tibbi sığorta üçün, yəni bu bir sığorta fondudur da nə də olsa, əhalidən yığımlar olmalı idi. İki, indiki təbabət, yəni səhiyyə sisteminə siz icbari tibbi sığortanı işlədə bilmirdiniz. Demək ki, indiki səhiyyə sistemində quruluş olaraq o da islahatdan keçməli idi. Bu ikisi kifayətlər vaxt alan prosesdir. Amma əlbəttə 99-cu ildən 2017-ci ilə qədər haradasa 20 ilə yaxın vaxt keçib. 20 ildə təkcə bunlara görə problem çıxmayıb. Demək ki, çox istək də olmayıb, o da var. Amma indi müəyyən təzyiqlərdən mi, yoxsa özləri istəyərək mi, hökumət bu işi başlayıb, yaxşı ilə başlayıb. Bizim də cəmiyyət olaraq vəzifəmiz prosesi izləmək, prosesi qiymətləndirmək və belə də bu səda əks səda prinsipi ilə bir-birimizi düzəldərək bu işin bütün Azərbaycana tətbiq olunmasını təmin etməkdir. Deyilənə görə klinikalar, Səhiyyə Nazirliyi bu məsələdə maraqlı deyil. Tibbi sığortanın tətbiq olunmasında, həkimlər də o cümlədir. Bu məsələ bağlı. İndi biz bilmirik əslində o maraqlıdır, maraqlı deyil, amma kənardan baxanda bəli, elə görünür. Çünki niyə də maraqlı olsun? Bizdə verilən qərara görə icbari tibbi sığortanın özünün büdcəsi yoxdur ayrıca. Bu, Səhiyyə Nazirliyinin büdcəsinə ayrılır. Yəni, Səhiyyə Nazirliyinə ayrılacaq bunlar, bu səfər icbari tibbi sığorta ayrılır. Yəni, Səhiyyə Nazirliyinin xoşuna gəlməyəcək birinci səbəblərdən birisi budur. Yəni, ona ayrılan büdcə pulları azalır, vəsait onsuz da azalır. Hələ biraz da icbari tibbi sığortadan ötürü azalır. İkincisi də ki, bəli, onun idarəsi altında müəyyən qurumlar çıxır. Hansı bir idarəçi bunu istəyər ki, yəni belə baxanda bəli, mənə elə gəlir ki, bundan çox da razı deyil. Son illər mətbuatda, klinikalarda insan həyatına və sağlamlığına ciddi zərər verilmə məsələlərlə bağlı məlumatların sayı artıqdır. Bunun səbəbləri nədir? Həkim səhlənkarlığı yoxsa tibb avadanlıqları müasirələrə cavab verilməsi nədir bunun səbəbləri? Xeyr, xeyr, o tibb avadanlıqlarla artıq əlaqədar heç bir bəhanə qalmadı. Yəni, yəni, dövlət ola bilər ki, icbari tibbi sığortanı gecikdirib, amma tibbi qurumların təhcizat məsələsini onu tam təkmil edib. Yəni, mən sizə inandırıram ki, bizim yanımızdakı heç bir dövlət hələ öz təbabə sistemini, yəni səhiyyə sisteminin qurumlarını bu dərəcədə təhciz etməmişdir, yəni bu qədər qısa vaxtda. Yəni, bunu eləməyək. Demək, niyə artıb? Çünki artıb, yəni bu iş haqqında daha çox xəbər verir. Əvvəllər məncə daha çox olurdu belə hadisələr. Sadəcə birisi necədir? Götür ki, bir insanda bir problem çıxırdı. Deyirdilər ki, onsuz da xəstə idi, yəqin elə ölməli idi. Amma indi biz bilirik ki, ölməli deyil. Bilirik ki, bu hadisələrdə filan yerdə sağalır. Əvvəllər internet yox idi. Amma indi cəmaat bundan narazılığını bildirməyə başlayır. Deyir ki, mənim xəstəm ölməli deyildi və ya mənim xəstəm belə olmalı deyildi. Əvvəllər buna cəmaat da göz yumurdu. Çünki sabit sistemində nə idi? Sabit sistemində biz oturub Allaha dua edirdik ki, xəstə sağ qalsın. O gözümüzdə böyütməklə deyil. Amma indi insanların tələbatı artıb. Yəni, tələbkarlıq artdığı üçün tibbi xəta və ya ümumiyyətlə, problemlə üzləşmiş insanlara yaxınları və özləri daha çox hiddətlənirlər. İkincisi, mətbuat bunları daha çox işıqlandırır, çünki bunlar həmişə daha çox reyting gətirir bu tür xəbərlər. Mən deməzdim ki, bu səhiyyə sistemində və ya həkimlərin peşəkarlığında bir şeylə, problemlə əlaqədar olan bir hadisədir. Bu, bütün dünyada yaşanan məsələdir. Biz burada müəyyən statistik göstəricilərə baxmalıyıq. Təəssüf ki, Azərbaycanda sağlam statistik göstəricilər vermək mümkün deyil. Amma az-çox üzərində dura biləcəyimiz ana və uşaq ölümüdür. Ana və uşaq ölümündə, ki bunlar da tibbi xidmət xətalarının belə ən yaxşı göstəricilərindən birisidir, bəli, tibbi ana və uşaq ölümündə biz hələ də mədəni ölkələr səviyyətində deyilik. Onun əsasında söyləyirik ki, Azərbaycanda yəqin ki, digər sahələrdə də
səhiyyə sisteminin, elə həkimlər olsun, xəstəxanaların, yəni bu sistemin işləməsində demək ki, elə ən azından bu qədər xəta var. Amma belə də baxmalıyıq da, ana və uşaq ölümündəki statistikamız hər il gedərək yaxşılaşır. Problemimiz nədir? Yaxşılaşma sürəti kifayət qədər deyil. Yəni, gözlədiyimizdən daha yavaşdır. Ölüm halları gündəmə gələndə tibb müəssisələrin qiymətləri də müzakirə olan məsələlərdən biridir. Bu qiymət necə tənzimlənir? Bazar tələbinə, bazar şərtlərinə uyğundur mu? Azərbaycandakı tibbi xidmət qiymətləri kifayət qədər aşağıdır. Mən sizə bir şey söyləyeyim. Əhali gəlirinə baxanda? Xeyr, ümumiyyətlə, tibbi xidmətin qiyməti bu qədərdir. Yəni, bizim necədir? Bu iş xidmət haqqıdır. Amma bu xidmət haqqının arxasında böyük bir şey var. Yəni, insanlar bunu çox vaxt kartofla, çörəklə müqayisə edirlər. Bu elə deyil. Məsələn, biz bir kateteri Azərbaycanda istehsal eləmirik. Bu kateteri xəstəyə qoyulsa, bunun qiyməti dünyada bildi. Yəni, əgər bu, dünyada bunun qiyməti dəyişirsə, bizdə də dəyişəcəkdir. Bunun başqa bir şey yoxdur ki. Amma Azərbaycanda tibbi xidmətlərin qiyməti onsuz da aşağıdır. Onsuz da aşağıdır. Daha da aşağı olmayacaq. Ancaq bunu icbari tibbi sığorta edə bilər. Ki, burada da bunu hansı mexanizm edəcək hələ dəqiq deyil. Bundan sonra tibbi xidmət qiymətləri gedərək arta bilər. Çünki indiyə qədər qoyulmuş kapital, bu, əvvəl qoymuş kapital, yəni 8-9 il əvvəl qoymuş kapital. İndi bu kapitalı xidmət eləmək, onu yeniləmək lazım gələcək. O yenilənmə olduğu zaman tibbi xidmət qiymətləri təzədən artacaq. Deyirlər ki, bizdən başqa ölkələrdə qiymətlər bizdən ucuzdur. Xeyr. Konuşacağız. İranda bizdən ucuz deyil. Çünki İranda sizdən alınan pulu həkim öz cibinə alır. Yəni, orada bu sistemi dövlət qurub. İndi İran dövləti də oyanıb, o da Azərbaycana gələn xəstələrdən əlavə pul istəyir. Ona görə də İranda xidmət haqları, tibbi xidmət haqları gedərək artdı və bu dəqiqə bizdən yuxarıya çıxdı. Gürcüstan yoxsa bizə ucuz xidmət göstərir? Xeyr. Gürcüstan da bizə ucuz xidmət göstərmir. Bu da mümkün deyil. Gürcüstanda da dövlətin qoyduğu müəyyən prinsiplər var idi, amma artıq orada dövlət səhiyyəsində iştirak etmir. Gürcüstanın qiymətləri bizdən aşağı deyil. Gürcüstanın qiymətləri gedərək artacaq. Rusiya qiymətləri zaten bizdən heç vaxt aşağı olmayıb. Rusiyada da İranda kimi alınan pulları həkim öz cibinə alırdı. Artıq o məsələlər gedərək çətinləşir. Yəni, bugün Azərbaycandan Rusiyaya müalicə olmağa gedən insanların sayı dəfələrlə azalıb. Dəfələrlə. Mən 2003, 2004, 2005, 2006-nı xatırlayıram. İndi o axın qətiyyən yoxdur. Türkiyənin qiyməti isə bizdən heç vaxt ucuz olmayıb. Yəni, bu mümkün də deyil. Azərbaycanda tibbi xidmət qiymətləri kifayətdən ucuzdur. Amma bu ucuz səviyyədə uzun müddət saxlamaq mümkün olmayacaq. Bu günlərdə məlumat yayılıb ki, hökumət ehtiyacı olan xəstələr üçün meyit orqanlarından istifadə etmək üçün konsepsiya işləyir. Kim buna inanar ki, onun şəxsi məlumatlarına baxıb, onu meyit edib, sonra da lazım olan şəxsə hissə kimi satmayacaq? Aman, bu çox ağır bir iddiadır. Bir kərə bizim Azərbaycan hökuməti o dərəcədə yırtıcı deyil. Onu mən sizə söyləyeyim. Yəni, əlbəttə ki, hökumətdən çoxumuz narazılıq edə bilərik, amma qətiyyən. Yəni, bir kərə bunların ağına belə bir şey gəlməz. İkincisi, bu texniki olaraq mümkün deyil. Çünki xalqımız bir şeyi səhv başa düşür. Biz meyit deyəndə müəyyən şərtlərdəki meyiti nəzərdə tuturuq. Cəmaata görə bizim meyit dediyimiz əslində meyit sayılmır. Demək, elə bilirsiniz ki, hər ölmüş insanın orqanları almaq olar? Xeyr. Azərbaycanda ölən insanların 99.9%-dən heç bir orqan alına bilməz. Bu, ancaq o meyitlərə aiddir ki, onların beyni ölməlidir, amma ürəyi hələ də işləməlidir. Yəni, əgər bir insanın ürəyi dayandısa, artıq onun heç bir orqanını gözündən başqa ala bilməzsiniz. Başa düşdünüz, yəni bir insan ürəyə dayandısa artıq onun böyrəyi də yaramır, onun qaraciyəri də yaramır, onun ürəyi də yaramır başqasına köçürməyə. Ancaq bir insanın beyni ölərsə, amma ürəyi işləyərsə, o zaman onun orqanları başqasına köçürülə bilər. Çünki biz bilirik ki, beyin öləndən sonra bir insan artıq yenidən dirilmək mümkün deyil. Lap onun ürəyi də, ağciyəri də işləsə mümkün deyil. Ona görə biz bunlara
meyit statusunda baxırıq, yəni beyni ölmüş şəxslərə. Amma ürəyi işləyir bunlar. Yəni məsələn siz bu insanı alıb gedib bastıra bilməzsiniz ki, camaat gözündə olsun, bunun ürəyi işləyir, bunun bədəni istidir. Yəni sizin bildiyiniz klassik meyit şəklidir. Ona görə də heç kəs qalxıb yəni heç kəsi tutub buna görə üzr istəyə bilər. Yəni belə tarla kimi baxıb yəni cəmaatı qırıb onu parçalarına ayırıb sata bilməzdir. Yəni bu texniki olaraq mümkündür. Yəni bu sizin bildiyiniz meyitlərdən deyil. Amma müharibə bölgələrində belə iddialar hər zaman dolaşır. Çünki orada siz əsiri narkoz verib bütün orqanlarını çıxarıb belə öldürə bilərsiniz. Azərbaycanda indiki bu sistemdə bu mümkündür mü? Yəni biraz insaflı olaq. Bir məsələ var, sosial şəbəkələrdə biz izləyirik ki, həkimlər öz sahəyində olan problemlərin istimai müzakirəsindən qaçırlar. Bunun səbəb nədir? Əslində qaçmırlar. İctimaiyyət, bilirsiniz, mən burada özümü ictimai tutdum deyirəm, mən bu şeyindən məni günahlandıra bilməzsiniz, mən bunları müzakirə edirəm, bəli. Ona görə də mənim biraz dilim uzundur, mən sizə belə söyləyəcəm. İctimaiyyətdə gedən müzakirələr çox səviyyəsizdir. Həkimlərin əksəriyyəti o səviyyəyə enmək istəmirlər. Çünki bizim insanlar müzakirə mədəniyyətindən uzaq olurlar çox vaxt. Bir dənə söz deyən kimi, həmin saat qəssab, həmin saat siz hamısınız olsa beləsiniz. Yəni, konstruktiv müzakirə aparılır. Həkimlər isə, bilirsiniz necə deyir, bunlar fərqli bir qruplar, nədir olsalar. Yəni, bəli, həkimlər özlərini yekəxan aparırlar. Həkimlər özlərini ayrı ölmüş kimi aparırlar. Və buna da müəyyən haqları var. Bütün dünyada həkimlər belədirlər. Həkimlik sənəti belədir. Biz yəni biz də bir ayrı bir peşənin sahibiyik. Necə ki, artistlər özlərini fərqli aparırlar, siyasətçilər özlərini fərqli aparırlar, həkimlər özlərini fərqli hiss edirlər. Onlar baxanda ki, belə bir səviyyədə söhbət gedir, həkimlər arasında belə səviyyədə söhbət qətiyyən mümkün deyil. Yəni bu səviyyəyə düşmürlər. Əksəriyyəti belədir. İkincisi, bilirsiniz necədir? Çəkinirlər, qorxurlar. Çünki hər həkim bilir ki, onun özünün nə qədər səhvi var. Və ən azından bundan da çəkinir. Həkimlik, Azərbaycanda problem həkimlərin ictimai müzakirələrdə iştirak etməməsi deyil. Azərbaycandakı problem həkimliklə məşğul olan həkimlərin öz arasında bunu müzakirə etməməsidir. Çünki normalda cəmiyyət bunu gedib hansısa bir həkimin yaxasından tutaraq silkələyib, onu qorxudub, hədələyib, qanbağır eləməyində deyil. Cəmiyyət gedib deməlidir ki, qardaş, ay urologlar, ay həkimlər, sizin bir təşkilatınız yoxdur, gələk bir orada şikayət edəcəm ola, bu niyə belə olur? Yəni, bugün bir urologlar cəmiyyəti olmalıdır ki, urologların müəyyən işlərinə cavabdehlik daşısın, urologlar öz arasında yığışsınlar, götürək ki, bir urologdan işindən şikayət var da, urologlar öz aralarında yığışıb deyənməzlər ki, abala, sən nə istəyirsən bu cəmiyyətdən? Ən azından buna bir qiymət versinlər, sonra da urologlar cəmiyyəti başlı çıxsın, başlı salsın ki, biz öz aramızda danışdıq, həkim də burada bu günahı görürük və ya görmürük. Bugün bunu yıxmışıq biz dövlətin boynuna. Hökumət üzr istəyir, hökumət həkim deyil. Səhiyyə nazirimiz özü həkimdir, amma Səhiyyə nazirimizin özün elə bir səlahiyyəti yoxdur ki, kiminsə sən səhv elədin, sən düz elədin desin. Bizdə cəmaat gedib düşür Səhiyyə nazirinin üstündə ki, sən buna cavab ver. Səhiyyə nazirin buna necə cavab versin? Səhiyyə nazirinin bunun üçün lazım ekspert şurası, hətta belə bir səlahiyyəti yoxdur. Buna cavab verəcək olan müəyyən ekspert şuralarıdır. Bu ekspert şuralarını indi ancaq gedib siz məhkəmə arasından çıxa bilərsiniz. Hətta məhkəməyə çıxmadan da müəyyən ictimai müzakirə olması üçün həkimlərin peşəkar ictimai təşkilatlarını gücləndirmək və onların üzərində müəyyən məsuliyyətlər qoymaq lazımdır. Bu həm bunu dövlət eləməlidir, həm də cəmiyyət eləməlidir. Qoy həkimlər öz aralarında öz işlərini müzakirə etsinlər və cəmiyyətə açıq məlumat versinlər. Yoxsa gedib ayrı-ayrı həkimin yaxasından tutmağın heç bir faydası yoxdur. Nasibə, təşəkkür edirəm, sualımıza cavab verdiyiniz üçün minnətdarıq. Çox sağ olun, minnətdarıq.